Prezidentin sərəncamları ilə hərbi qulluqçuların orden və medallarla təltif olunması bir daha onu göstərir ki, Azərbaycan dövləti vətən uğrunda, torpaqlarımızın bütövlüyü uğrunda xidməti olan heç bir kəsi unutmur. Millət vəkili Fazil Mustafa'nın sözlərinə görə bu təltiflər davamlı olacaq. Ölkə prezidenti tərəfindən son günlərdə hərbi qulluqçuların müxtəlif kateqoriyalarının, zabit və əskərlərin, gizirlərin müxtəlif dövlət orden və medalları ilə təltif olunması və onlara müəyyən vətən müharibəsi qəhrəman adlarının verilməsi hamısı onu göstərir ki, Azərbaycan dövləti üçün, Azərbaycan xalqı üçün göstərdiyi fədakarlığın dəyəri verilir. Bu günlərdə bilindiyi kimi Milli Məclis tərəfindən bu orden və medalların siyahısı hamısı təsdiq olunubdur və burada da Zəfər və Qarabağ kimi şərəfli ordenlər var. Digər tərəfdən ayrı-ayrı bölgələrin, rayonların azad olunmasına görə medallar təsis olunubdur, fəxri adlar müəyyən olunubdur, vətən müharibəsi qəhrəmanı kimi ali fəxri ad müəyyən olunubdur və bunlar hamısı həm də konkret bölgələrdə döyüşmüş Azərbaycan əskərlərinin, zabitlərinin fəaliyyətinə müəyyən qiymət verilməsi baxımından da anlamlıdır. Laçının işğalına görə, Qağdamın işğaldan azad olunmasına görə, başqa bölgələrin işğaldan azad olunmasına görə, xüsusilə də Füzuli, Cəbrayıl, Ağdərə bölgələrində qoruşanda döyüşən Azərbaycan əskərlərinin qəhrəmanlıq səlnaməsinə qiymət verilməsi baxımından çox önəmlidir. Bu, davam edən bir prosesdir. Aydın olduqca və haqlarında bilgilər əldə edildikcə, bütün fədakarlıq eləmiş, qəhrəmanlıq göstərmiş, vətən üçün öz canını ortaya qoymuş, vətən üçün yaralanmış, müəyyən sıxıntılar çəkməyə göz önünə almış bütün Azərbaycan övladları bu mükafatlara layiq görüləcəklər və bunların heç biri unudulmayacaq.